Asan Radio telefonunuzda Android və iOS proqram təminatlı telefonlar üçün mobil tətbiqi yükləməklə Asan Radionu asanlıqla dinləyə bilərsiniz. Asan Radio və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi təqdim edir. Dost məsləhəti. Salam dostlar, axşamınız xeyir olsun. Növbəti dost məsləhəti verilişi efirdədir. Mikrofon qarşısında isə mənəm Şahin Əliyev. Sosial sahədə yeni inqilabi addımlar, Prezident İlham Əliyevin minimum əmək haqqı, bir çox sahələrdə çalışanların əmək haqlarının artırılması barədə sərəncamları, həmçinin minimum pensiyanın artırılması ilə bağlı təşəbbüsünü məhz belə adlandırırlar. Bu da başa düşüləndir, bir ildən də az müddət ərzində ölkədə minimum əmək haqqı və pensiya az qala 2 dəfə artırılır. Minimum əmək haqqının məbləği bu il sentyabrın 1-dən 40% artırılaraq 180 manatdan 250 manata çatdırılacaq. Eyni zamanda Prezidentin qanunvericilik təşəbbüsü kimi əmək pensiyasının minimum məbləği 25% artırılır. Oktyabrın 1-dən 200 manata çatdırılacaq. Xatırladaq ki, bu il martın 1-nə kimi onun məbləği 116 manat idi. Digər sərəncamlarla müxtəlif qurumlarda çalışanların əmək haqları sentyabrın 1-dən orta hesabla 20-50% arası da artırılır. Onların sırasında müəllimlər, dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışanlar, hərbi qulluqçular, gömrük işçiləri və digərləri daxildir. Bu barədə təfərrüatı ilə məlumat vermək üçün həmçinin yeni artımlarla bağlı vətəndaşlarda yaranan bəzi sualları cavablandırmaq üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyevi verilişə dəvət etmişik, suallarınızı ünvanlaya bilərsiniz. Xatırladaq ki, bizi Asan Radiodan dinləməklə yanaşı, Asan Radionun Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Dost Agentliyinin rəsmi Facebook səhifələrindən canlı izləmək də mümkündür. Mövzu ilə bağlı suallarınız varsa, bu canlı yayımların altında şərh bölümlərində yazın, yaxud WhatsApp vasitəsilə 070 65 56 100 nömrəsinə ünvanlayın. Həmçinin şəhər telefonlarından 56 56 100 nömrəsinə zəng vurmaqla sualınızı verə bilərsiniz. Dost məsləhəti. Anar müəllim, dost məsləhətinə xoş gəlmisiniz. Xoş gördük, çox sağ ol Şahin. Bu artımlar ümumilikdə nə qədər insana şamil olunacaq və dövlət bu artımlara əlavə nə qədər vəsait ayıracaq? Məlum olduğu kimi Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sosial islahatlar paketi çərçivəsində, yəni həyata keçirdiyi sosial sahədə islahatlar paketi çərçivəsində əhalinin deməli sosial durumunun yaxşılaşdırılması, gəlir əldə etmə imkanlarının artırılması baxımından deməli iki sosial paketin biz imzalanmasını şahidi olduq. Birinci islahatlar zərfi deməli 2019-cu ilin mart ayından deməli təsadüf etmişdi. Bu çərçivədə ölkə başçısı tərəfindən minimum əmək haqlarının məbləği 130 manatdan 180 manata çatdırılmışdır. Və minimum pensiyaların məbləği isə 116 manatdan 160 manata çatdırılmışdır. Və bu deməli islahat çərçivəsində mən həmçinin qeyd edeyim ki, müavinət və təqaüdlərlə də bağlı ölkə başçısı müvafiq fərmanı və sərəncamları olmuşdu. Bu çərçivədə də ölkədə əhaliyə ödənilən müavinət və Azərbaycan Respublikası Prezidentinin təqaüdlərinin məbləği 2 dəfə, yəni 100% artırılmışdır. Həmçinin bilirsiniz ki, əhalini narahat edən problemlərdən biri də bu deməli problemli kreditlərlə bağlı olmuşdur. Və bu sahədə də ölkə başçısı tərəfindən olduqca tarixi və mühüm əhəmiyyət kəsb edən müvafiq fərman imzalanmışdır. Bütün bu deməli görülən tədbirləri ümumiləşdirsək, belə bir hesablamalara görə bu tədbirlər 3 milyona yaxın deməli əhalini əhatə etmişdir. Bu tədbirlərin maliyyə yükü 1.9 milyard manat təşkil edir. Aha. İkinci sosial paketi isə biz deməli may ayının 18-də şahid olduq. Ölkə başçısı tərəfindən deməli minimum əmək haqqının artırılması ilə bağlı deməli müvafiq sərəncam imzalandı. Eyni zamanda əmək pensiyaları haqqında qanuna dəyişikliklər edilməsi ilə bağlı Milli Məclisə demək qanunverici təşəbbüsü qaydasında müraciət olundu. Bununla bağlı, yəni qeyd edeyim ki, sentyabr ayının 1-dən ölkədə minimum əmək haqqının məbləği deməli daha 40% artırılaraq deməli 180 manatdan 250 manata çatdırılacaq. Eyni zamanda nəzərdə tutulur ki, 1 oktyabr 2019-cu il tarixdən əmək pensiyalarının deməli məbləği 160 manatdan 200 manata çatdırılacaqdır. Bu islahatlar paketi çərçivəsində 2 milyon 100 min nəfər adama bu deməli islahatlar şamil olunacaq və bu çərçivədə deməli bu islahatların illik maliyyə yükü 2 milyard manata bərabər olacaqdır.
Növbəti sualımız minimum əmək haqqının artırılması ilə bağlıdır. Çünki bununla bağlı suallar daha çox olur. Biz deyirik ki, minimum əmək haqqının məbləği yaşayış minimumunu 40% üstələmiş olacaq bu artımdan sonra. İndi 180 manatdır bu artım. Daha doğrusu yaşayış minimumu. Bax, bu nə deməkdir? Yəni, yaşayış minimumunu 40% üstələnmək olacaq. Bu nə ifadə edir? Nə mənası var? Bilirsiniz ki, Azərbaycanda yaşayış minimumu haqqında Azərbaycan qanunu var. Aha. Bu qanuna görə ölkədə deməli, hər bir vətəndaşın deməli, sosial standartlarla bağlı rəqəmlərin müəyyən olunmasının olduqca əhəmiyyətli bir qanundur. Yəni, bütün sosial standartlar bu qanun əsasında müəyyən olunur. Yəni, bu nə deməkdir? Yəni, hər il Milli Məclis tərəfindən yaşayış minimumu məbləği təsdiq olunur. Hı hı. Yaşayış minimumu biz deyə bilərik ki, yəni, iki hissədən ibarətdir. Birinci, bu istehlak səbəti. Yəni, istehlak səbətinə daxildir əhalinin ərzaqa olan tələbatı və digər xidmətlərə olan, yəni qeyri-ərzaq mallarına və xidmət sahələrinə olan tələbatı. İkinci bir hissə isə, deməli, aiddir icbari ödənişlərlə bağlı olan hissəyə, yəni bu məbləğlərə, yəni yaşayış minimumuna hər il deməli Milli Məclis tərəfindən baxılır və təsdiq olunur. Qeyd eləyim ki, 2019-cu il üçün deməli orta yaşayış minimum məbləği 180 manat məbləğində müəyyən olmuşdu. Bu bizdə demoqrafik qruplar üzrə bölünüb, yəni deməli böyüklər üçün, yəni əmək qabiliyyəti əhali üçün bu 191 manatdır. Uşaqlar üçün 160 manatdır. Deməli, pensiyaçılar üçün bu 149 manat məbləğində müəyyən olunmuşdur. Konkret sualınıza keçdikdə qeyd edeyim ki, biz deməli kimin bu yaşayış minimumu, yəni hər bir vətəndaşın, fərdin ay ərzində istehlak etdiyi deməli minimum tələbatının bəli müəyyən olunmasıdır. Və biz 2019-cu ilin əvvəlində həm pensiyaların deməli məbləğinə baxdıqda, həm də deməli minimum əmək haqqının məbləğinə baxdıqda görürdük ki, bu hər iki məbləğ deməli yaşayış minimumundan aşağı müəyyən olmuşdu. Yəni belə ki, mən qeyd etdiyim kimi pensiyaların bir pensiyaçı üçün yaşayış minimum məbləği 149 olduğu halda minimum pensiyanın məbləği 116 manat idi. Və yaxud deməli 180 manat ölkə üzrə orta yaşayış minimumu müəyyən edildiyi təqdirdə minimum əmək haqqının məbləği 130 manat müəyyən olmuşdur. Birinci islahat çərçivəsində biz deməli minimum əmək haqqını 180 manata çatdırmaqla əhalinin belə deyək də işləyən vətəndaşlar üçün yaşayış minimumuna bərabərləşdirdik. Pensiyalarla bağlı islahatda isə biz hətta yaşayış minimum bir 7% deməli aşmış oldu. Bu o deməkdir ki, yəni hər bir vətəndaşın belə deyək də minimum yaşayışı üçün minimum norma var və bu günləri bizim minimum əmək haqqı bu normanı 40% üstələməyə imkan verir. Deməli, pensiya ilə bağlı hissədə isə, yəni bir pensiyaçının minimum aldığı aylıq məbləğ belə deyək də yaşayış minimum pensiya üçün təxminən 33% üstəlir. Bu da sözsüz ki, hər bir vətəndaşın sosial rifahının yaxşılaşdırılması. Bir qədər belə sadələşdirsək, deməli indi pensiya alan və yaxud işləyən hər bir Azərbaycan vətəndaşı yaşayış minimumundan daha artıq yaşayış belə deyək səviyyəsinə malik olacaq. Bəli, minimum pensiyada deməli bu 33% təşkil eləyir, minimum əmək haqqında isə 40% çox təşkil edəcək. Anar müəllim, dinləyicimiz var bizim telefon xəttimizdə, Kəmalə Tağıyeva. Buyurun Kəmalə xanım, sualınızı eşidirik. Salam. Salam. Mən bilmək istəyirəm ki, bu prezidentin sərəncamına əsasən artım 130 manat alan ikinci qrup əlillərə şamil olunur mu? Ümumiyyətlə artım gözlənilir mi? Aha. Əlilliyi olan şəxslərlə bağlı, yəni qeyd etmək istərdim ki, bizim deməli birinci sosial islahatlar paketində, yəni aprel ayının 1-dən əlilliyi olan şəxslərə münasibətdə deməli bizim müavinətlərin məbləği iki dəfəyə qədər artırılmışdı. Burada həm birinci qrup əlilliyi, birinci, ikinci, üçüncü qrup əlilliyi olan şəxslərə dövlət büdcəsinin vəsait hesabına ödənilən müavinətlərdən söhbət gedir. Həm də deməli birinci qrup əlillər üçün Azərbaycan Respublikasının prezidentinin xüsusi deməli təqaüdü təhsis olunub, birinci qrup əlillərə də həmin təqaüd ödəniləcəkdir. Mən həmçinin qeyd edeyim ki, birinci qrup əlillərə deməli qulluğa görə də yeni təqaüd ölkə başçısı tərəfindən
təsis olunmuşdu. Yəni bu hər üç istiqamətdə, yəni həm müavinət, həm prezident təqaüdü, həm də qulluq edən şəxslərə 50 manat məbləğində, deməli müavinətin məbləğini, bəli, birinci qrup 50-lərə də şamil olunacaqdır. Təşəkkür edirik Anar müəllim cavaba görə. Bizim indi hal-hazırda qısa bir fasiləmiz var, sonra davam edəcəyik. Asan Radyo'da reklam. Şimal regionunda ilk MRT cihazı Qusarda, OKİ klinikasında. Artıq MRT müayinəsi üçün uzağa getməyə ehtiyac qalmayacaq. Ünvan: Qusar şəhəri, Fəxrəddin Musayev küçəsi 27. Telefon: 050 503 8138. OKİ klinikası 22 il xidmətinizdə. Salam. Mən həm cəsurlar, həm də maraq dolu gözlər üçün buradayam. Gözəlliyi paylaşanlar və oyun sevənlər üçün. Həm peşəkarların, həm də yeni başlayanların dostuyam. İndi mən sizə yeni fikirlər verəcəm. Yeni üfüqlərə doğru aparacağam və inanılmaz imkanlarla ruhlandıracağam. Azercell. Rəqəmsal dünyanı yarat. Asan Radyo'da reklam. 050 60 06 100. Asan Radyo ve Emek ve Ehalinin Sosyal Müdafiyesi Nazirliği təqdim edir. Dost Məsləhəti. Bütün dinləyicilərimizi və bizi sosial şəbəkələr vasitəsilə izləyən dostları bir daha salamlayırıq. Asan Radyodayıq və Prezident İlham Əliyevin iyunun 18-də imzaladığı sosial islahatlar sayəsində yeni inqilabi addım kimi dəyərləndirilən sərəncamları barədə danışırıq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev buradadır və sizin suallarınızı cavablandırmağa hazırdır. Buyurun, şəhər telefonlarından 56 56 100 nömrəsindən zəng vurun və sualınızı verin. WhatsApp vasitəsilə 070 65 56 100 nömrəsinə ünvanlayın və yaxud Facebook səhifələrimizdəki şərh bölümlərində yazın. Anar müəllim, biz rəqəmlərdən çox danışdıq. Təbii ki, rəqəmlər çox şey deyir, amma bəzən nəyisə daha yaxşı anlamaq üçün müqayisə eləməkdən lazım gəlir. Minimum əmək haqqı, pensiyaların bu artımlarından sonra özümüzü qonşu ölkələrlə, tutaq ki, MDB ölkələrlə müqayisə etdikdə hansı nəticəyə gələ bilərik? Burada qeyd etmək lazımdır ki, bizim birinci islahatdan sonra minimum pensiyaların məbləğini biz qonşu ölkələrlə müqayisə edəndə gördük ki, manatın alıcılıq qabiliyyəti indeksi üzrə Gürcüstan və digər MDB ölkələri arasında Azərbaycan Qazaxıstanla ilk iki yeri deməli bölüşmüşdü. Lakin ikinci bizim sosial islahatlar paketinə ölkə başçısı imza atandan sonra biz burada da qonşu ölkələrlə müvafiq təhlillər və müqayisələr apardıq. Və minimum pensiyaların məbləği ilə bağlı hissədə deməli Azərbaycan artıq manatın alıcılıq qabiliyyəti indeksi üzrə birinci yerdədir. Deməli, minimum əməklərlə bağlı isə yenə də biz müqayisə apardıqda görürük ki, yenə də manatın alıcılıq qabiliyyəti indeksi üzrə Azərbaycan Rusiyadan sonra ikinci yerdə qərarlaşmışdı. Yəni, bu da o deməkdir ki, Azərbaycan artıq bugün özünün iqtisadi və sosial potensialına uyğun olaraq, yəni tutmalı olduğu yerdə yenə də yəni, gəlib qərarlaşmışdı. Anar müəllim, minimum əmək haqqının artması yalnız indiyə kimi bu məbləğdən az alanları deyil, digər insanların da maaşına təsir eləyəcək, elədirmi? Bu barədə bir qədər məlumat verək. Bu necə olur? Yəni mexanizm necə olur? Yəni təkcə 250 manatdan az alanlar yox, çox alanlara təsir edəcəkmi bu? Elədir. Minimum əmək haqqı ilə bağlı burada mexanizm belə olacaq. Deməli 180 manatdan 250 manat arasında əmək haqqı alan vətəndaşlarımızın əmək haqqısı həm özəl sektorda, həm dövlət sektorunda uyğunlaşdırılacaqdır minimum əmək haqqına və 250 manat müəyyən olunacaqdır. Yəni bizim bu 250 manat ən aşağı səviyyədir, yəni ən belə deyək də ixtisassız işə görə ödənilən ödənişdir. Bilirsiniz ki, ölkəmizdə xüsusən də dövlət sektorunda vahid tarif cədvəli tətbiq olunur. Bu vahid tarif cədvəli nədir? Bu vahid tarif cədvəli dövlət deməli əsasən də dövlət idarə və təşkilatlarında əməyin ödənişi sistemlərini müəyyən edir. Bu 19 pilləli bir
sistemdir. Bu pillənin ən 19-cu pilləsində ən yuxarı əmək haqqı alanlar, belə deyək də, birinci pilləsində isə ən aşağı əmək haqqı alanlar qərarlaşıb və biz burada 250 manat, bugün məsələn axırıncı pillədə 180 manat qoyulub. Bu günləri o 180 manatı 250 manatla biz əvəz edəndə pillələrin hər bir pillə üzrə, yəni 1-dən 19-a kimi olan pillə üzrə orta hesabla bir 30%-lik artımın biz şahidi olacağıq. Bu pillələrdə də belə deyək də, bu bizdə elmdir, təhsildir, səhiyyədir, meliorasiyadır, kommunal təsərrüfatdır, mədəniyyət işçiləridir. Yəni bütün bu sahələrdə çalışan 500 minə yaxın, yəni bizim işçilərimiz minimum vahid tarif cədvəlinə onların əmək haqqısı tənzimlənir və biz gözləyirik ki, minimum əmək haqqının artması ilə yanaşı, o dediyim yəni 180-250 manat alanlarla yanaşı, ondan yuxarı əmək haqqı alan vətəndaşlarımızın da əmək haqqlarında orta hesabla bir 30%-ə qədər bir artımın, orta hesabla 30%-ə qədər artımın deməli olması gözlənilir. Aha, bizim bir dinləyicimiz bizdən soruşur, 227 manat pensiya alıram, artım olacaqmı? 80 yaşım var. Əslində, bir qədər əvvəl siz bu suala cavab verdiniz, amma bir daha dinləyicimiz sizdən eşitmək istəyir bu sualın cavabını. Dinləyicimizin deməli əmək pensiyasının məbləği 227 manatdır və bizim qanunverici təşəbbüsü qaydasında ölkə başçısının Milli Məclisə təqdim etdiyi qanun layihəsinə görə minimum əmək haqqının məbləği çatdırılacaq 200 manata. Dinləyicimizin deməli pensiyasının məbləği necə artacaq? Bilirsiniz ki, bizim bu artımlarla əlaqədar olaraq əmək pensiyaları haqqında qanuna əsasən hər il pensiyaların məbləği indeksləşdirilir. Aha. Və bu indeksasiya zamanı əsas kimi ölkə üzrə illik orta aylıq əmək haqqının artım tempi götürülür. Və nəzərə alsaq ki, ilin əvvəlindən olduqca ciddi deməli islahatlar əmək haqqlarının artırılması ilə bağlı olmuşdu. Gözlənilən proqnoz deməli əmək haqqlarının orta məbləğinin təxminən 15% artımıdır. Bu o deməkdir ki, dinləyicimizin əmək haqqısı 2020-ci ilin yanvarından təqribən 15% artacaqdır. Aha, bu yəni, da indeksasiya nəticəsində artacaqdır. Mən ümumiyyətlə qeyd edeyim ki, bu indeksasiya bütün 1 milyon 300 minə yaxın bizim deməli vətəndaşımız, pensiyacımız var. Yəni bu yüksək məbləğdə olan indeksasiya, yəni 15% məbləğdə indeksasiya aşağı rəqəm deyil, kifayət qədər böyük rəqəmdir. 15%-lik artım bütün bizim 1 milyon 300 min vətəndaşımıza şamil olunacaq. Çox gözəl. Bu əslində həm də əhalinin gəlirlərinin artmasıdır və əhalinin gəlirlərinin artması isə təbii ki, ölkə iqtisadiyyatına yəqin ki, təsirsiz ötüşmür. Bax, bununla bağlı müxtəlif proqnozlar səslənir. Siz, Anar müəllim, necə qiymətləndirirsiniz bunu? Ölkə iqtisadiyyatına təsiri necə olacaq? Yəni, iqtisadi fəallığa, sonra istehlak mallarına tələbata və eyni zamanda yəqin ki, bu gəlirlərin artması insanların sığorta haqlarının ödənişinin də artmasına səbəb olacaq və bununla bir növ dövlət bu xərclərin bir növ kompensasiya edəcək, elə deyilmi? Elədir, Şahin müəllim, düzgün buyurursunuz. Ümumiyyətlə, həyata keçirilən bu islahatların əsas mən hədəfini iki hissəyə bölərdim. Birinci hissə, deməli, vətəndaşlarımızın sosial rifahının güclənməsidir. Onların, belə deyək də, bunun nəticəsində də inkişaf etdim, daha geniş, daha əlverişli imkanlar əldə etməsidir. İkinci hissəmiz isə bizim sözsüz ki, dövlətimizin, iqtisadiyyatımızın güclənməsi ilə bağlıdır. Mən qeyd edeyim ki, bir çox inkişaf etmiş ölkələrdə sosial sahədə olan xərclərə heç də hər zaman deməli artıq belə deyək də büdcə yükü kimi baxmırlar. Bunu bu xərclərə sosial sahənin stimullaşdırılması kimi baxırlar və biz görürük ki, ölkə iqtisadiyyatına təxminən 2 milyarda yaxın, 2 milyarddan bir az çox deməli vəsait daxil olur və nəzərə alsaq ki, həyata keçirilən siyasət sırf az təminatlı ailələrə ünvanlanır. Yəni minimum pensiya alanlara, minimum əmək haqqı alanlara və bu az təminatlı ailələrin istehlakı da belə deyək də əsasən yerli mallar hesabına formalaşır. Bu çox ciddi şəkildə yerli istehsalın stimullaşdırılmasına, qeyri-neft sektorunun stimullaşdırılmasına, mən hətta deyərdim ki, əlavə iş yerlərinin yaranmasına da səbəb olacaq. Çünki bu ayrılan vəsaitlər, yəni əhaliyə bu vəsaitlərin artımı sözsüz ki, iqtisadiyyatda bir tələb yaradacaq və mən qeyd edeyim ki, inflyasiya ilə bağlı bəzi fikirlər də var.
biz düşünürük ki, bugün Azərbaycanda hədəf inflyasiya 2-4% arasındadır. Aha. Bu proqnozu Mərkəzi Bankla İqtisadiyyat Nazirinin proqnozu deməyə əsas verir. Və biz nəzərə alsaq ki, bu artımlar Azərbaycan Respublikasının dövlət büdcəsinin mövcud imkanları daxilində həyata keçiriləcək. Yəni, bu vəsaitlər bu və digər formada iqtisadiyyata gedəcəkdir. Sadəcə olaraq ölkə başçısının, belə deyək də, sosial ədalətin təmin edilməsi baxımından bu gəlirlərin bölüşdürülməsi prinsipinə əsasən bu vəsaitlər deməli əhalinin əmək haqlarının və minimum pensiyaların məbləğin yönəldilməsinə yönəldir. Burada büdcənin artımı olmayacaq və olmayacağı təqdirdə biz belə deyək də, nəzərdə tutulan inflyasiya göstəriciləri daxilində bu proseslərin getməsinə düşünürük, amma bütün hallarda bu inflyasiya ilə bağlı məsələlər hökumət tərəfindən çox ciddi nəzarət olunacaqdır və dediyim kimi hədəf inflyasiya çərçivəsində bu islahatların həyata keçirilməsinə biz nail olmağı düşünürük. Həmçinin yəqin ki, bu əhalinin gəlirlərinin artması, bu vergi daxil olmaları, sosial sığortalar ödənişləri sözsüz kimi artımlara səbəb olacaq. Bəli, sözsüz ki, bu artımları biz müşahidə eləyəcəyik. Dövlət Sosial Müdafiə Fondunun deməli, büdcəsinin biz artımında bir 350 milyona yaxın əlavə vəsaitin daxil olmasını biz gözləyirik və keçən həftə deməli, Milli Məclisdə müzakirə olunan qanun layihəsində hətta fondun büdcədən olan deməli hər il transferin məbləği bu ilk dəfədir ki belə deyək də müasir Azərbaycan tarixində 150 milyon Dövlət Sosial Müdafiə Fondundan olan demək büdcədən fonda olan transfer azaldılmışdır. Yəni bütün bunlar, yəni bu azalmanın özü 150 milyon azalma, 350 milyon belə deyək də gəlirlərin artımı bu elə həyata keçirilən bu siyasətin artıq nəticəsidir ki, artıq özünü göstərir. Fikrət İsmayılov soruşur, daha bir dinləyicimiz, birinci qrup əliləm, prezident təqaüdü nə vaxt veriləcək? Vətəndaşımız artıq prezident təqaüdünün deməli təyin olunması üçün Dövlət Sosial Müdafiə Fondunun yerli şöbəsinə müraciət edə bilər. Məlumat üçün bildirim ki, ümumi əsaslarla birinci qrup əlilərin deməli təqaüdü və müavinəti artırılaraq 250 manata çatdırılmışdır və birinci qrup əllə qulluq edən şəxsə də 50 manat əlavə var. Artıq bununla bağlı bütün təşkilati məsələlər başa çatdırılmışdır və vətəndaşımız Dövlət Sosial Müdafiə Fondu yerli qurumuna müraciət edə bilər. Telefon xəttində daha bir dinləyicimiz var. Səfər Əliyev telefon xəttindədir. Səfər müəllim, buyurun, sualınızı səsləndirin, eşidirik sizi. Salamlayıram sizi. Salam. Sonuç isə bundan ibarətdir ki, son artımdan sonra təqaüddə olan hərbçilərin pensiyası neçə faiz artıb? Hərbçilərin pensiyası? Təqaüddə olan hərbçilərin pensiyası neçə faiz artıb? Burada məsələ belədir də, bilirsiniz ki, ölkə başçı tərəfindən mayın 18-i, üzr istəyirəm, iyunun 18-i imzalanmış sosial paketdə hərbçilərimizin də əmək haqlarının artırılması ilə bağlı deməli qərar var. Həmin deməli sərəncama əsasən hərbçilərin deməli aylıq pul təminatı vəzifə maaşlarının 40% məbləğində artırılır. Və biz əmək pensiyaları haqqında qanunvericiliyə də baxsaq, görərik ki, hərbi xidmətdən pensiya çıxmış şəxslərin pensiyaların məbləği deməli, xidmət keçdikləri o vəzifədə olduqları deməli, dövrdə əmək haqlarının, yəni təminat xərcliyinin müəyyən faizindən formalaşır və mövcud qanunvericiliyə görə deməli, sonrakı artımlar da hərbi qulluqçuların belə deyək də, pensiyalarının artımında özünü göstərəcəkdir. Biz burada gözləyirik ki, sentyabr ayına qədər deməli, qanunvericilik aktlarına müvafiq dəyişikliklər edilməlidir və həm dövlət qulluğu üzrə, həm deməli, hüquq mühafizə orqanları üzrə, həm hərbi deməli, qurumlarımız üzrə belə deyək də, təminat xərcliklərinin 60 məbləği bəlli olandan sonra həmin deməli, artım məbləğin faizlərinə nisbətən pensiyaların da məbləğində artımlar təmin ediləcəkdir. Düşünürük ki, bu təqribən 20-25% arasında bir artım müşahidə olunacaq, gözlənir. Elmir Hüseynova bildirir, bizim Facebook səhifəmizdə yazıb, əliliyə görə əmək pensiyaları da qalxacaqmı? Əliliyə görə, məsələn, mən 173 manat alıram, artım gözlənilirmi? Bəli, həqiqətən, bəli, deməli, əliliyə görə də əmək pensiyaları artacaq, vətəndaşımız 173 manat
pensiya alırsa, onun deməli pensiyasının məbləği 1 oktyabr 2019-cu il tarixdən belə deyək 200 manata çatdırılacaq. Hı. Və sonrakı indeksasiyalarında məbləği nəzərə alınmaqla bu təxminən 2020-ci ilin yanvarın 1-dən təxminən 230 manata qədər pensiyasının məbləği artacaq. Növbəti ildən artıq 230 manat. Bəli, yəni oktyabr ayının 1-dən 173 manatlıq pensiyası olacaq 200 manat. 2020-ci ilin yanvar ayının 1-dən isə sonra... bəli, indeksasiyadan sonra biz qeyd etdiyim kimi 15%-li bir indeksasiya gözləyirik. Yəni bu rəqəm dəyişə də bilər, 12 də ola bilər, 13 də ola bilər. Amma yəni bizim ilkin hesablamalarımız bunu deməyə bizə əsas verir. Artacaq, artacaq. Daha bir sual var. Əslində bu sualın cavabını mən bilirəm, amma dinləyicimiz soruşur ki, ölkəmizdə dost iş mərkəzlərində çalışan işsizin dostu layihəsində minlərlə insan çalışır. Onların minimal əmək haqqının artırılması onların əmək haqqına təsir göstərəcəkmi? Sözsüz ki, mən qeyd etdim ki, minimum əmək haqqı əmək məcəlləsinə görə vətəndaşa ödənilən əməyin əvəzində ödənilən əmək haqqının minimum məbləğini müəyyən edir. Bu çox vacib bir sosial standartdır. Bütün sahələrə aiddir. Yəni həm özəl sektora, həm deməli dövlət sektoruna. Elədir. Deməli sentyabr ayının 1-dən deməli sosial işlərdə cəlb olunmuş vətəndaşlarımızın əmək haqqları bu gün Bakı şəhəri üzrə 225 manatdır. Regionlar üzrə isə 180 manatdır. Söz gedən rəqəmlər də, yəni deməli artırılaraq minimum əmək haqqına çatdırılacaq və 250 manat 250 təşkil manat. Edəcək. Bu artımlar bəli, sosial işçilərə də şamil olunacaq. Anar müəllim, daha bir sualımız var. Bu ən çox müzakirə olunan məsələlərdən biri də budur. Bu artımların özəl sektora təsiri necə olacaq? Yəqin ki, sahibkarlar bu yeni məbləğə uyğun əmək haqqı verməli olacaqlar öz işçilərinə. Bəs bu əmək bazarına necə təsir göstərəcək, işçilərin qeyri-qanuni əmək müqaviləsi olmadan işə cəlb edilməsi hallarına necə təsir göstərəcək, hansı gözləntilər var? Elədir, deməli, minimum əmək haqqı mən qeyd etdim, özəl sektora da aiddir. Yəni 180-250 manat arasında əmək haqqı verən özəl sahibkarlıq subyektlərimiz də sentyabr ayının 1-dən deməli əmək haqqlarının məbləğini 250 manata çatdırmalıdırlar. Bununla əlaqədar qeyd edeyim ki, deməli 2018-ci ildə ölkə başçısı tərəfindən imzalanan vergi məcəlləsinə dəyişikliklərə əsasən bu günləri qeyri-neft sektorunda və deməli qeyri-dövlət sektorunda işçilərin gəlir vergisinin 14%-li 7 il müddətinə bir azad olma, yəni şamil olunmuşdu. Yəni bu deməkdir ki, işə götürənlər özəl sektorda, özəl sektorun qeyri-neft sektorunda əvvəllər əməyin ödənişi fondunun 14% məbləğində belə deyək də gəlir vergisi ödəyirdilər. Hazırda onlar deməli 7 il müddətinə bu vergini ödəməkdən azaddılar. Düşünürəm ki, sahibkarlıq subyektləri də qanunvericinin tələblərinə əməl etməklə minimum əmək haqqı məbləğini 250 manata çatdırmalıdırlar. Daha bir dinləyicimiz, daha doğrusu Facebook səhifəmizdən bizə sual ünvanlayıb. Fərdi uçotda sentyabrdan sonrakı ayların uçotu yoxdur. Buna görə də pensiya kapitalı çatmır. Pensiya almağa xahiş edirəm cavab yazın. Cavab bildirin, belə deyək. Bütün hallarda vətəndaşın bu müraciətini araşdırmaq lazımdır. Baxmaq lazımdır ki, fərdi uçotda bununla bağlı mən qeyd edeyim ki, yığımla bağlı səlahiyyətlər, yəni Dövlət Sosial Müdafiə Fondunun məcburi dövlət sosial sığorta haqları ilə bağlı deməli məbləğlərin yığımı 2019-cu il yanvar ayının 1-dən deməli Vergilər Nazirliyinə ötürülmüşdü. Bununla əlaqədar olaraq xüsusi deməli işçi qrupu yaradılmışdı Vergilər Nazirliyi və Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi arasında və bu çərçivədə biz sistemlərimizi bir-birinə inteqrasiya etmişik. Mən bu vətəndaşın deməli müraciətini qeydə alaram və yaxşı olar ki, telefon nömrəsi qoysun ki, biz onunla əlaqə saxlaya bilək. Oldu Anar müəllim. Daha bir dinləyicimiz yazır. 130 manat sosial müavinət alanlar nə qədər alacaqlar? Mən qeyd edeyim ki, ikinci sosial paketdə olan deməli islahatlarla bağlı sənədlər də sosial müavinət alanlara toxunulmur. Aha. Burada yalnız və yalnız minimum əmək haqqlarının və minimum pensiyaların məbləğinin artırılması nəzərdə tutulur və dövlət qulluqçularının, müəllimlərin
hüquq mühafizə orqanı əməkdaşlarının və hərbi qulluqçuların əmək haqlarında artımlar gözlənilir. Burada təəssüf ki, suallar təkrarlanır əslində. Ona görə də hamısını oxumaq istəmirəm. Daha bir sual, sosial yardım almaq üçün nə etməliyik? Hansı sənədləri toplamalıyıq? Yəqin ünvanlı sosial yardımdan gedir söhbət. Ünvanlı sosial yardımla bağlı Dövlət Sosial Müdafiə Fondunun yerli şöbəsinə vətəndaş müraciət eləməlidir. Şəxsiyyət vəsiqəsini həmin şöbəyə müraciət eləməlidir və həmin şöbədə ona hansı sənədlərin tələb olunması ilə bağlı müfəssəl izahat veriləcəkdir. Yəni, burada aslıdır vətəndaşın hansı əsaslarla belə deyək də, sosial müavinətin və yaxud ünvanlı dövlət sosial yardımın alınması üçün müraciət edir. Həmin əsaslardan deməli, aslı olaraq o sənədlərin belə deyək də, sənədlər də bir-birindən fərqlənə bilər. Amma bütün hallarda Dövlət Sosial Müdafiə Fondunun yerli şöbəsinə vətəndaş müraciət etməlidir. Təşəkkür edirik sizə, Anar müəllim. Təəssüf ki, vaxtımız yekunlaşır. Bu dəfəki dost məsləhəti verilişində biz Prezident İlham Əliyevin əhalinin sosial müdafiəsi ilə bağlı sərəncamlar barədə danışdıq. Əmək və əhalinin sosial müdafiəsi nazirinin müavini Anar Əliyev sualları cavablandırdı. Təşəkkür edirik. Bir daha sağ olun ki, dəvətimizi qəbul etdiniz. Sualları cavablandırmaq üçün bizə, dinləyicilərimizə vaxt ayırdınız. Sağ olun. Verilişimiz zamanı səsləndirə bilmədiyimiz sualları 142 çağrı mərkəzinə ünvanlaya bilərsiniz. Həmçinin sosial şəbəkələr vasitəsilə bizə ünvanlanan suallardan cavabsız qalanlar varsa, narahat olmayın, onların hamısı mütləq cavablandırılacaq. Aparıcınız mən idim, Şahin Əliyev. Sağ olun, sağlıqla qalın. Asan Radio və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi təqdim etdi. Dost məsləhəti.